xeyir, hörmətli tamaşaçılar, dəyərli izləyicilərimiz, hər birinizi İxtisar İnternet Televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verilişi də hər zaman olduğu kimi günün aktual və siyasi mövzularını müzakirə edəcək. Təbii ki, studiyamızda qonağımız var. Bugün müzakirə edəcəyimiz mövzu bəllidir. Belə ki, paytaxtımızda dünyanın ən iri enerji hadisəsi olan Bakı Enerji Həftəsi keçirildi. Bununla bağlı müzakirələrimizi yaxın zaman ərzində politoloq Anar Əliyevlə davam edəcək. Anar müəllim, xoş gəlmisiniz. Xoş gördük. Salam, xoş gördük. Salamlayırıq sizi və təşəkkür edirik. Dəvətimizi qəbul etmişsiniz. Bugün studiyamızın qonağısınız. Müzakirə edəcəyimiz mövzu bəllidir. Az öncə də söylədiyimiz kimi, həqiqətən də çox mötəbər bir tədbir keçirilir, mötəbər bir platformadır və ən mühüm tərəflərindən biri odur ki, Bakı Enerji Həftəsi əsrin müqaviləsinin 30 illiyinə, COP29 və s. kimi keçiriləcək tədbirlərin ərəfəsində təsadüf edibdir. Bu kontekstdən yanaşsaq, Bakı Enerji Həftəsinin mahiyyətini necə xarakterizə edərdiniz? Təşəkkür edirəm. Öncə mən sizə təşəkkür edirəm ki, məni dəvət etmişsiniz, tamaşaçılarla, dinləyicilərimizlə bu görüşə imkan yaratmışsınız. Bəli, qeyd etdiyiniz kimi, paytaxt Bakı növbəti çox möhtəşəm, dünya üçün çox əhəmiyyətli və dünyanın enerji gündəliyinə təsir edə bilən, enerji gündəliyini müəyyən edən, xüsusilə də yaşıl enerji gündəliyini artıq müəyyən edən bir tədbirlərdən birinə ev sahibliyi etməkdədir. 37 ölkədən 300-dən artıq şirkətin təmsil olunduğu çox möhtəşəm bir enerji həftəsi keçirilir. Və siz qeyd etdiyiniz kimi COP29 ərəfəsində bu tədbir təşkil olunur. Bu təsadüfi tədbir deyil. Onu qeyd edeyim ki, ilk dəfə 30 il bundan öncə hələ Ulu Öndər Heydər Əliyevin dövründə məhz onun təşəbbüsü ilə Azərbaycan çox böyük keçməkeşli bir dövr yaşayan, müstəqilliyi ilə bağlı çox ciddi risklər ortada olan, Azərbaycan dövlətinə, Azərbaycan xalqına etimadın formalaşmadığı bir zamanda məhz Ulu Öndər qətiyyətli iradəsi ilə, dövlətçilik yanaşması ilə Bakıda iyun ayında, 94-cü ilin iyun ayında Bakı neft və qaz sərgisinin təşkil olunmasına nail oldu və bununla əslində bir sıra beynəlxalq transmilli enerji şirkətlərinin, xüsusilə də BP və Amoco-nun, Amerikanı təmsil edən Amoco-nun timsalında böyük qlobal enerji şirkətlərinin Azərbaycana marağının təşkil olunmasının əsasını qoymuş oldu və bunun məhz nəticəsi idi ki, bir neçə ay keçməmiş, sentyabr ayının 20-sində Azərbaycan əsrin müqaviləsi adlanan və müasir Azərbaycanın formalaşmasının məhz iqtisadi əsaslarını təşkil edən çox mötəbər bir tədbirin və sənədlərin razılaşmanın imzalanması ilə yekunlaşdı. 30 il bundan öncə əsası qoyulan və Azərbaycanın karbohidrogen ehtiyatlarının istismarı və onun istehsala çevrilməsi, dünya bazarına çıxarılmasının özündə əks elətdirən bu tədbirlər qısa müddət ərzində nəticəsini verdi. 3 il sonra artıq Azərbaycanın neft yataqlarından dünya bazarına çıxarılmaq üçün artıq zəruri miqdarda, lazım miqdarda karbohidrogen ehtiyatları istehsal olunmağa başladı. Qara dəniz limanlarına Azərbaycanın karbohidrogen ehtiyatlarını xam nefti çatdıra biləcək iki çox ciddi neft boru kəməri çəkildi. Bunun ardından uzun müddət ərzində kənar güclər tərəfindən iqtisadi səmərəliliyi ilə bağlı ciddi əks təbliğat aparılan, şübhə altına alınan Bakı-Tbilisi-Ceyhan neft boru kəməri çəkildi və bununla əslində Azərbaycanın iqtisadi və digər sahələri, bundan sonra iqtisadi inkişafdan sonra gələcək digər sahələr üzrə əldə edəcəyimiz möhtəşəm nəticələrin əsası qoyulmuş oldu. Bugün artıq 29-cu Bakıda neft-qaz sərgisi və eyni zamanda Bakı enerji həftəsi keçirilir, davam edir və bu tədbirlərə, sərgiyə və Bakı enerji həftəsinə göstərilən diqqət, yanaşma onu bir daha göstərir ki, bəli, Azərbaycanın mövqeyi ilə, Azərbaycanın iradəsi ilə, Azərbaycanın yaratdığı reallıqlarla artıq dünyanın bir çox gücləri, bir çox tərəfləri və eyni zamanda böyük transmilli şirkətlər hesablaşır, bu iradəni qəbul edir və bu iradədə, bu davranışda özlərinin yerini təmin etməyə çalışırlar. Ən mühüm məqamlardan biri budur. Mən xüsusilə icazənizlə
bir məsələni qeyd etmək istəyirəm. 94-cü ildə Azərbaycanın ərazi bütövlüyünə qarşı çox ciddi təhdidlər mövcud idi. Ermənistanın işğal siyasəti davam edirdi. Azərbaycanın ard-arda rayonları işğal olunurdu. 20% torpağımız artıq işğalda idi. Milyondan artıq Ermənistandan və Qarabağ ərazilərimizdən, o dövrdə mövcud olan Dağlıq Qarabağ Muxtar Vilayəti vaxtı ilə yaşamış insanlarımız, Qarabağ və Şərqi Zəngəzur ərazilərimizdən milyondan artıq vətəndaşımız didərgin salınmışdı. Azərbaycanda iqtisadiyyat, sənaye çox ciddi bir tənəzzül dövrünü yaşayırdı. İşsizlik problemi baş alıb gedirdi. İnflyasiya hiper səviyyədə idi artıq. İnsanların gəlirləri illə, ayla deyil, artıq günlə, saatla dəyər itirirdi. Belə bir dövrdə Azərbaycan çox ciddi bir risk alaraq, çox ciddi gələcəyə hesablanan, uzun müddətli Azərbaycanın perspektivlərini, inkişafını özündə əks elətdirən bir layihələrə start vermiş oldu. Məhz Ulu Öndərin çox qətiyyətli iradəsi, uzaq görən baxışlarının nəticəsində Azərbaycan qısa müddətdə işğal siyasətinin dayandırılması və Bişkek razılaşmasının imzalanmasının nail oldu. Bunun ardınca bir çox güclərin təmsil edən ayrı-ayrı transmilli şirkətlərin Azərbaycana investisiya yatırması üçün real şəraitlərin mövcud olması haqqında bir Azərbaycan açılımı həyata keçirildi. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin dünən Bakı gündəliyində, o enerji gündəliyində çıxışı zamanı, o sərgidə çıxış zamanı çox maraqlı, çox gözəl fikirlər səsləndirdi. Və o səsləndirdiyi fikirlərdən birini mən xüsusi qeyd etmək istəyirəm. Orada Cənab Prezident açıq şəkildə bəyan etdi ki, vaxt vardı, zaman vardı, Azərbaycanı investisiya yatırmağa ehtiyat edirdilər. Həqiqətən də belədir. Dövlətin gələcəyi ilə bağlı, xalqın gələcəyi ilə bağlı, təhlükəsizliyi ilə bağlı böyük risklərin mövcud olduğu dövrdə investisiya mövcud deyil. Biznes hər zaman oradan qaçır, investisiya qaçır və məhz belə bir təhlükəli məqamlarda Azərbaycanın xilasının dünya açılım olduğunu, dünya ilə inteqrasiya olduğunu, dünyanın böyük güclərinin, böyük kapitalının Azərbaycana gətirilməsi, Azərbaycana investisiya yatırılması və neft ehtiyatlarımızın Azərbaycanın digər sahələrdəki inkişafının driverinə, əsas aparıcı gücünə çevrilməsini Ulu Öndər o qədər uzaqlığına məhz o dövrlərdə gördü. Görürdü və bunun uğrunda da dayanmadan, durmadan, yorulmadan mübarizə apardı və məhz bu mübarizələrin nəticəsində bugün 2024-cü ildə biz artıq nəinki Azərbaycan sərhədləri daxilində və bölgəmizdə, bütövlükdə bəyax dediyim kimi dünyanın enerji gündəliyini müəyyən edən, enerji gündəliyinə təsir edən dövlətlərdən biri və həm də yalnız qazma enerjisi ilə bağlı deyil, karbohidrogen ehtiyatları ilə bağlı deyil, qazla bağlı deyil. Artıq yaşıl enerji ilə bağlı gündəliyi müəyyən edən dövlətlərdən biri, dünyanın ən böyük super gücü ABŞ-nin lideri, prezidentinin tədbirlə bağlı ünvanladığı məktubda açıq şəkildə Azərbaycanın Avropanın enerji təhlükəsizliyində və təchizatındakı rolunun nə qədər əhəmiyyətli, nə qədər böyük olduğunu bir daha bəyan etdi. Bir daha, yəni bu dəfələrlə bəyan olunmuş bir mövqe idi. Amma eyni zamanda burada yeni bir istiqamət var idi. Azərbaycan yalnız qaz təchizatında, Avropanın qaz təhlükəsizliyə, qaz enerjisinə olan deməli ehtiyacının ödənilməsində deyil, həm də yaşıl enerjiyə olan ehtiyacının ödənilməsində çox mühüm bir roldan danışır. Azərbaycanın yaşıl enerji potensialı ilə bağlı, külək, günəş enerjisi, hidro enerji ilə bağlı, ehtiyatlarımızla bağlı, bizim potensialımızla bağlı mövqe ortaya qoyulurdu. Və bunun üzərindən Azərbaycan gündəliyimizi bir daha bəyan etdi. Bizim üçün Xəzər, Qara Dəniz, Avropa enerji dəhlizi, Orta Asiya, Qafqaz və Avropa yaşıl enerji dəhlizi, bunlar bizim üçün artıq növbəti hədəflərimizdir. Bu onu göstərdi ki, Azərbaycan bir çox dövlətlərə həm də karbohidrogen ehtiyatlarından yaşıl enerji gündəliyinə transferin, transformasiyanın necə uğurla həyata keçirə biləcəyi nümunəsini ortaya qoya bildik. Bəli, biz də çox böyük karbohidrogen və qaz ehtiyatlarına sahib ölkə kimi bunları dünya bazarına çıxarıb, çox böyük gəlirlər əldə edərək növbəti 10 illiklər ərzində də bir çox problemlərimizin ötəsindən gələ bilərdik. Amma Azərbaycan hər zaman yeni çağırışlara açıq olan, yeni çağırışlara meyilli olan, yeniliklərə meyilli olan, nümunə təqdim etməyə hazır olan bir cəmiyyət və dövlət olaraq
olaraq, eyni zamanda liderimiz olaraq artıq biz illərdir yaşıl enerji günlüyümüzü elan etmişik və bunun üzərindən bu proseslər həyata keçirilir. Və icazənizlə mən tamaşaçılarımıza həm də çox maraqlı bir, xoş bir fərqi də qeyd etmək istəyirəm. 30 il bundan öncə, bax bu tarixlərdə Ulu Öndərin rəhbərliyi ilə, nəzarəti ilə, birbaşa onun iradəsinin nəticəsi olaraq formalaşan, həyata keçirilən Azərbaycan neft və qaz sərgisi, bunun üzərindən Azərbaycanın karbohidrogen ehtiyatlarının dünya bazarlarına çıxarılma perspektivini 30 ildən sonra, bəlkə də bu bir simvolik rəqəmdir həm də, 30 ildən sonra Azərbaycan Birləşmiş Ərəb Əmirliyinin Mastar şirkəti ilə külək və günəş enerji stansiyalarının tikintisi ilə demək, həm də bir tarix yazmış olduq. Biz 30-cu ilində, həmin müqavilənin 30-cu ilində biz artıq yaşıl gündəliyə hansı, yaşıl enerji gündəliyinə hansı tövbələr verdiyini, bu istiqamətdə hansı addımlar atdığımızı ortaya qoymuş olduq və bunu cənab prezident açıq şəkildə bəyan etdi. Bəyan etdi ki, bu tarixlər artıq bizim üçün yalnız 94-cü ildə imzaladığımız, ilk keçirdiyimiz tədbirlər kimi deyil, 2024-cü ildə 30 ildən sonra imzaladığımız bu yaşıl enerjini potensialının daha qabarıq şəkildə istifadə olunması və bu potensialdan bir çox dövlətlərin, eləcə də Avropanın enerji təhlükəsizliyində mühüm rol oynamağımızla yadda qalanacaqdır, hər zaman da xatırlanacaqdır. Anar müəllim, sizin də diqqətə çatdırdığınız kimi həqiqətən də ümumiyyətlə bizim ölkədə, paytaxtımızda keçirilən mötəbər tədbirlərdə hər zaman cənab prezident dərin və geniş məzmunlu çıxışlar edir, mühüm mesajlar verir və eyni zamanda bu platformadan da çox mühüm mesajlar səsləndirdi və diqqətə çatdırsaq ki, 37 ölkədən 300-ə qədər şirkət belə rəsmiləri iştirak edirlər. Deməli, dünyanın da gözü, diqqəti burada idi. Bu həftə, Bakı Enerji Həftəsindədir. Bu baxımdan, bu kontekstdən verilən mesajlar sizcə lazım ünvanlara hansı səviyyədə çatır, çatırmı? Yəni əlbəttə, əlbəttə. Çox gözəl qeyd etdiniz. Əslində, bugün dünyanın iqtisadi gücünün təmsilçiləri məhz Bakıdadır və ya Bakıdakı prosesləri çox diqqətlə izləyirlər. Dövlətlərin inkişafı, potensialının daha səmərəli istifadə olunması həm də investisiya imkanları ilə ölçülür. Azərbaycan bugün stabil, sürətlə inkişaf eləyən, sürətlə və ardıcıl, dinamik inkişaf eləyən bilirsiniz. Elə dövlətlər var, inkişaf eləyir və qısa müddətdən sonra o inkişaf prosesi dayanır və geriyə doğru proseslər baş verir. Azərbaycan isə artıq 94-cü ildən əsası qoyulan, 93-cü ildə Ulu Öndər Əliyev hakimiyyətə gəldikdən sonra, Heydər Əliyev hakimiyyətə gəldikdən sonra əsası qoyulmuş bu iqtisadi inkişaf modelimizlə biz ardıcıl və sürətli inkişaf bir mərhələsi keçirik və keçməkdəyik. Amma bu bizim üçün son deyil, bizim üçün hədəflərimiz çox böyükdür və o hədəflərə doğru da çox sürətlə inkişaf edirik. Belə bir dövlət, belə bir cəmiyyət təbii ki, həmin o iqtisadi güclər üçün investisiya yatırma potensialına sahib bölgə kimi, ərazi, dövlət kimi, müxtəlif iqtisadi sahələr kimi onların üçün daha da cəlb edici olur. Və bu mənada Azərbaycanın həyata keçirdiyi çox sürətli, çox ciddi islahatlar, kadr islahatları, iqtisadi islahatlar, qanunvericilik deməli sistemimizdə müəyyən çatışmazlıqların və yaxud da investisiyanın yatırılmasına, iqtisadi inkişafımızın sürətli şəkildə davam etməsinə mani olacaq məqamların aradan qaldırılması ilə bağlı yeni çağırışlara uyğunlaşdırılması ilə bağlı qanunvericiliyimizin yeni çağırışlara uyğun şəkildə qurulması ilə bağlı həyata keçirilən islahatlar həmin güclər tərəfindən, həmin şəxslər tərəfindən, həmin investisiya sahibləri tərəfindən çox diqqətlə də izlənilir və hesab edirəm ki, Azərbaycan yaxın aylarda, illərdə həm də böyük investisiyaların cəlb olunduğu, çox böyük bir investisiya boomunu yaşayacaq bir dövlətə, bir nümunəyə çevriləcəkdir. Amma məsələ tək bununla yekunlaşmır, bilirsiniz. Məsələ həm də ondan ibarətdir ki, burada çox ciddi, rəsmi bir iradə mövcuddur. Ali iradə mövcuddur və Azərbaycan Prezidenti cənab İlham Əliyevin iradəsi Azərbaycan dövlətinin, Azərbaycan xalqının daha böyük hədəflərə doğru addımlarını özündə əks elətdirir. O hədəflərə daha sürətli şəkildə, daha çevik şəkildə, daha dinamik şəkildə çatmağımızı, nail olmağımızı əks elətdirir. Və bu hədəflər sərhədlərimiz daxilini çoxdan aşıb keçibdir, sərhədlərimizi çoxdan keçibdir. Və əslində baş verən proseslər, bu proseslərə kənar güclərin mövqelərə yanaşmaları onu göstərir ki, Azərbaycanın bu potensialı ilə, Azərbaycanın bu imkanları ilə və ən əsası Azərbaycanı təmsil edən liderimiz
liderimizin bu imkanları, bu vizyonu, bu baxışı ilə, bu lider keyfiyyətləri ilə, qlobal lider keyfiyyətləri ilə həmin tərəflər də artıq hesablaşmaqda, barışmaqdadır. Siz təsəvvür edin, bir qədər düzdür, mövzumuzdan kənarda, amma mən tamaşaçılarımız üçün bunu qeyd etmək istəyirəm. Təsəvvür edin, ərazilərimizdən 1000 kilometrlərlə uzaqda baş verən hadisələrdə Azərbaycan nümunə göstərilir. Məsələn, Yeni Kaledoniyada baş verən hadisələrdə Azərbaycan bir simvoldur. Azərbaycan lideri bir simvola çevrilibdir. Azərbaycan liderinin fikirləri, Azərbaycan liderinin qaldırdığı o dəmir yumruq mübarizələrinin bir simvoluna çevrilibdir. Azadlıq mübarizələrinin simvoluna. Və dayaq kimi, dəstək kimi kimi görürlər, əzilən xalqların, hüquqları pozulanların yanında daim olduğunu bəyan edən Azərbaycan Prezidenti Cənab İlham Əliyev. Azərbaycan dövlətini. Bax, bizim üçün qürur budur, bilirsiniz. Bax, bizim üçün artıq dövlətimizin hansı səviyyəyə gəlib çatdığını, liderimizin bizi hansı zirvələrə, hansı yüksəklərə qaldırdığını, bax, nümunəsi bundan ibarətdir. Və yaxud da Fransız Polineziyasında baş verən hadisələr, orada nümayəndə heyətinin Azərbaycana dəvət olunması, çağırılması, burada parlamentarlar arası əlaqələrin qurulması, onların azadlıq mübarizəsinə bizim hər zaman dəstək verəcəyimizi, bu heç Bu da heç bir dövlətin daxili işləri deyil, bilirsiniz. İnsan hüquq və azadlıqları, müstəmləkəçilik əleyhinə mübarizənin aparılması, neokolonializm siyasətinin bir mənalı şəkildə qarşısının alınması məhz bəşəri dəyərdir və bununla əslində qlobal güc iddiasında olan, qlobal təhlükəsizliyə qarant roluna iddia edən dövlətlər məşğul olmalıdır ki, onların bir çoxlarının yerinə Azərbaycan dövləti və liderimiz bu funksiyanı özlərinə götürübdür. Məhz əslində, bax, bizim bu gücümüzün arxasında vaxtı ilə ağıllı, düşünülmüş şəkildə həyata keçirilən neft strategiyamız, neft siyasətimiz dayanır. Məhz bir çox dövlətlərdən fərqli olaraq biz neft kapitalımızı insan kapitalına və digər sahələrimizin, iqtisadi sahələrinin inkişafına əsas kimi, dayaq kimi yarada bildik. Biz neft kapitalını yalnız insanların gəliri kimi baxmadıq. Yeni iş yerlərinin açılması kimi, yeni sahələrin formalaşdırılması kimi, yeni iqtisadi sahələrin inkişaf etdirilməsi kimi, sənayenin inkişaf etdirilməsi, məhsul istehsalı, məhsul buraxılışının artırılması və onun ixrac qabiliyyətinin yaradılması, rəqabət qabiliyyətli məhsulların yaradılması, yeni bazarların əldə olunması və bununla da Azərbaycanın, Azərbaycan iqtisadiyyatının neft gəlirlərindən asıllığının azaldılması və tamamilə fərqli bir istiqamətə, yaşıl enerjiyə transformasiya edilməsinin əsas qoymuş olduq. Bax, bu ağıllı yanaşma buydu. Bu fərqli nümunə buydu. Azərbaycan bir çox sahələrdə olduğu kimi, biz sizinlə studiyada dəfələrlə bunu demişik, bir çox sahələrdəki Azərbaycan nümunəsini. Bax, bir nümunəmiz də liderimizin timsalında bax buydu. Və mən bir cümləni də bu suala son olaraq qeyd etmək istəyirəm ki, 94-cü ildə Ulu Öndər Azərbaycanın neft strategiyasını uzaq görənliklə düşünülmüş, o gərgin mübarizələrin fonunda formalaşdırıb, onu yaratmaqla müasir Azərbaycanın əsasını, müasir Azərbaycanın kökünü, o aparıcı gücünü təşkil etmişdirsə, təmin etmişdirsə, formalaşdırmışdırsa, Azərbaycan Prezidenti Cənab İlham Əliyev yaşıl enerji ilə bağlı, yaşıl gündəlik ilə bağlı, Avropanın enerji təchizatında təhlükəsizliyin təmin edilməsindəki yeni çağırışlara Azərbaycanın daha sürətli və daha çevik hazır olma prosesini yekunlaşdırmaqla tamamilə fərqli bir Azərbaycanın, tamamilə güclü, böyük bir Azərbaycanın əsasını qoymuş oldu və mən hesab edirəm ki, 30 ildən sonra Azərbaycan tamamilə yeni bir üfüqlər uğrunda, yeni bir hədəflər uğrunda mübarizə aparan Azərbaycana çevrilibdir. Azərbaycanda fevral ayında keçirilən prezident seçkiləri ilə bağlı təbliğat təşviqat kampaniyasında mən hər zaman seçkilərlə görüşdə bir məsələni deyirdim. 7-8 fevral tarixindən sonra biz fərqli bir Azərbaycana aylacıyıq. Biz fərqli bir Azərbaycana bəli görəcəyik. Bax, həmin o fərqli Azərbaycan, bax, bu gün o çox əmin addımlarla, çox qəti addımlarla prezidentimizin, liderimizin timsalında dövlətimiz və xalqımız tərəfindən əsası qoyulur. Onu kərpiç-kərpiç hörülür. İlmə-ilmə onlar formalaşır və biz qısa bir müddətdən sonra tamamilə bir fərqli Azərbaycan
təsviri görəcəyik. Tamamilə fərqli bir Azərbaycan formalaşacaqdır və bu bir yalnız bölgəmizlə bağlı deyil, artıq dünyada hesablaşılan, dünyada sözü eşidilən, mövqeyi qəbul edilən bir Azərbaycan olacaqdır. Qürurla ulu öndərimizin hər zaman dediyi sözü hər bir vətəndaşımız bundan sonra da davam elətdirəcəyik ki, mən fəxr edirəm ki, mən azərbaycanlıyam. Bax, bunu hər birimizin şuuruna, düşüncəsinə, dilinə gətirəcək addımları böyük liderimiz cənab İlham Əliyev. Bax, o addımları atır, o imzaları atır, o proseslərin təməl daşını qoyur. Anar müəllim, təşəkkür edirik. Ətraflı şərhlərə görə biz sizə çox sağ ol deyirik. Bizə ayrılan zaman sona yetdi. Bir daha sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, verilişimizin sonuna gəldi. Mən xatırlatmaq istərdim ki, ölkənin mühüm siyasi və aktual mövzularını politoloq Anar Əliyevlə müzakirə etdik. Sağ olun. Gəlin görüşlərə dək.